Hər şahınız uğurlu olsun. Qonaq otağı verilişini izləyirsiniz. Verilişimizin bugünkü ziyalı qonağı Quba Ağsaqqallar Şurasının üzvü, uzun illərin pedaqoqu Səməndər Abbasovdur. Xoş gəlmisiniz Səməndər müəllim. Sizi bugün qonaq otağımızda görmək bizi çox sevindirir. Minnətdaram mən dəvət etdiyinizə görə. Çox sağ olun. Borcumuzdur. Yəni toplumun hər zaman ağsaqqal sözünə, ağsaqqal fikrinə, ağsaqqal öydünə ehtiyacı var. Desəm yanılmaram. İstərdim ilk sizin ömür yolunuza nəzər salaraq başlayaq. Səməndər Abbasovun ömür yolu hardan başlayır? Necə bir ailədə, necə bir yuvada dünyaya gəlib? Mən Quba rayonunun Say sintindən anadan olmuşam. 1944-cü ildə müəllim ailəsindən anadan olmuşam. Anam evdar qadın olub, 6 nəfər ailə üzvü olubdur. 7 illik məktəbi mən öz kəndimizdə, Say kəndində bitirmişəm. O vaxt orta məktəb olmadığı üçün 7-ci sinif bitirdikdən sonra mən qonşu Qımır kənd orta məktəbində təhsilimi davam etdirmək üçün oraya getdim. 1957-ci ildə, 58-ci ildə orada 1-ci sinifə qəbul oldum. 62-ci ildə oranı qurtardım. Oranın gümüş medalını qurtardım. Oxuduğum təhsillərində əldə etdiyim müvəffəqiyyətlər məni ali məktəbə apardı. O vaxtki Lenin adına Dövlət Pedaqoji Universitetinin Fizika Riyaziyyat Fakültəsinin fizika şöbəsinə qəbul oldu. Mən təhsillər müddətində həmişə ictimai işlərdə fəal iştirak etmişəm. Yadımda da o vaxtki 1-ci kursu qurtardıqdan sonra həmişə semestrin yekunlarına əsasən seçilirdi tələbələr. Kanikuldan qayıtmışdı o tətildən, qış tətilindən. Dostlarım, tələbə yoldaşlarım mən dedilər ki, bəs dekanlığın qabağında bir əmr yazılıbdı. Mən də maraqlandım, dedim, eş görən nə əmirdi bu? Getdim, oxudum, gördüm ki, Abbasov Səməndər Seyfullahoğlu 1-ci kurs tələbəsi, F1 1-ci kurs tələbəsi qrup nümayəndəsi təyin edilsin. Nəyə görə sinif nümayəndəsi seçdilər məni? 1-ci semestr əla qiymətlərlə bitirdim. Bundan əvvəl bir nəfər seçmişlər qrup nümayəndəsi. Oradan gəlmişdi, yaşlı idi. Ona görə də ilk anda onu sinif nümayəndəsi kimi seçdilər. Sonra semestr yekunlarına əsasən məni sinif nümayəndəsi seçdilər. İnstitut kurslarına sinif nümayəndəsi vəzifəsini yerinə yetirdim. 1962-ci ildə 1-ci kursa daxil oldum. 67-ci ildə həmin institutu qurtardım. Bu vaxtı rektor bizim Şövqə Ağayev idi. Şövqə Ağayev bir də Parkın Mürsəl Hacıyev idi. Mən fikirləşirdim hər şeyi. Kənddən gəlmişəm, qurtarmışam. Bundan sonra yenə də yataqxana həyatı. Mən üçün bir qədər səhətim də buna imkan verməz. Fikirləşirdim ki, bəs necə olsun? İstəyirdim ki, öz fəaliyyətimi gənc nəslin təlim-tərbiyəsini yönəldim. Bu arzu mən qəlbimdə, ürəyimdə elə dövrləyirdi. Sentyabr ayının 15-i idi, getdik instituta. İnstituta getdik. Orada Mürsəl Hacıyev parkı mı idi? Dedi, Səməndər müəllim, nəsə fikirlisən? Dedim, Mürsəl müəllim, bəs mən instituta qalmaq istəmirəm. Mən istəyirəm rayona gedim. Dedi, bu vaxt rayonda nə var? Sən o yer üçün neçə nəfər xahişləyənlər olubdu, müraciətlər olubdu. Halbuki onların heç birisi qəbul olmayıb. Axı sən fəalsan, elmi cəhətdən savadlısan, gələcəyin olacaq sənin. Neysə, atamla məsləhətləşdim. Atam da mənə elə bil ki, bir balaca dayaq verdi ki, özün bilginən. Qalırsan qal, qalmırsan qalma. Bu da elə bil ki, mənə bir yol açdı ki, hədə ata razıdır ki, qalmayayım da. Getdim, o vaxtı Orta Təhsil Nazirinin təyinat verirlər mənə. Onun qaytardığım Maarif Nazirinin Kadrlar şöbəsi var idi. Kadrlar şöbəsinə getdim, dedim, bəs mən rayona getmək istəyirəm. Kadrlar şöbəsi rəisi Vəli Hacıyev idi. O mənə dedi ki, abala, sən niyə rayona getmək istəyirsən? Cəmaat, xahiş, minnət, adam salırlar. Bu ya digər yolla ali məktəbdə qalmaq istəyirlər. Sən niyə qalmısan
qayıtıb getmək üçün rayona. Dedim, bəli müəllim, mən istəyirəm ki, öz gələcəyimi tələbələrə, gənclərə öz təhsilini davam etdirim, onlara verim. Səminər müəllim, o məqama həqiqətən çox gözəl oldu ki, toxundunuz. Sizi öz rayonunuza, öz elinizə, obanıza qayıtmağa nə çəkirdi, nə vadar eləyirdi ki, siz öz rayonunuza qayıdasınız? Yəni, qeyd elədiniz, vurğuladınız ki, siz gənclərin, yeniyetmələrin təlim-tərbiyə işində maraqlı olmusunuz. O həmişə içinizdə olub. Təkcə bu istək idimi sizi rayona aparan? Mənim müəllimlik peşəsinə çox əvvəlki arzum idi. İstəyirdim yerim sinifdə o şagirdlərə əldə etdiyim bilikləri onlara ötürüm. Əsas məni rayona gətirən bu səbəb idi ki, gedim, orada şagirdlərə müəyyən qədər köməkliyim olsun, onlar da yetişməsində rolum olsun, gələcəkdə təhsil almasında onlara yol açdıra bilim. Əsas məqsəd bu idi, başqa bir məqsədim yox idi. İndi rayon şəraiti idi, rayonda fəallar yığıncağı keçirilirdi, həmişə yığıncaqlarda iştirak edirdim. Müəyyən vəzifələri o dövrdə işlədiyim müddət müəyyən vəzifələri dəvət edilər. Belə pillə-pillə müəyyən sahələrdə çalışmağa başladım. Sizin fizika elminə marağınız necə yarandı? Orta məktəbdə mənim bir Səfərov Mövlud deyən bir müəllimimiz var idi, fizika müəllimimiz. O həmişə laborator işlərini aparırdı. Müəyyən elmi, texniki yaradıcılıq işlərini aparırdı. Bizə mühazirələr verdi ki, hazırlaşın, bu sahədə çalışın. Biz də əlavə debatlardan istifadə edirdik. Yavaş-yavaş o elmə marağım getdikcə artdı. Bu istiqamətdə də mən öz təhsilimi ali məktəbdə fizika ixtisasını davam etdirməli oldum. Bu mənim üçün böyük şərəf idi. Sonradan da əldə etdiyim o ixtisas üzrə də həmişə sevilmişəm şagirdlərim tərəfindən, valideynlər tərəfindən sevilmişəm. Yəni, əməyimə görə qiymət verə bilərəm. Ona görə də dövlətimizə mən həmişə borclu olmuşam. Baxın, fizika elmini belə dərindən bilən, dərindən yiyələnən bu elmə bir insan kimi necə dəyərləndirərsiniz? Fizika elminin əsas sehri nədir? Bəzən elm adamları, fiziklər fizikanın qeyri-adi bir sehrindən, yəni insanın özünə çəkici qüvvəsindən bəhs edirlər. Ən çox sehri nədə görmüsünüz? Fizika elmi çox geniş bir elmdir. Ona görə ki, kainatın bütün varlığında nə dəyişikliklər olursa, hamısı fizika astronomi ilə əlaqədardır. Həmişə məni maraqlandırır ki, görəsən göy qübbəsində nə əlamətlər gedir, nə proseslər gedir. Yerin, günəşin, Veneranın və ya digər planetlərin hərəkəti həmişə məni maraqlandırırdı. Fikirləşirdim ki, bu boyda 6400 kilometr radiusa malik olan yer, görəsən Günəş ətrafında nəyin hesabında fırlanır bu? Bu və ya digər məsələlər həmişə məni maraqlandırırdı. Sonradan onları yavaş-yavaş hamısını dəqiqləşdirirdim, maraqlanırdım. Özümə də ləzzət verirdi onları araşdıranda. Müəyyən dərnəklər təşkil edirdim orta məktəbdə dərs deyən vaxtı. Şagirdlərim vardı. Şagirdlər, əlan oxuyan şagirdlərim vardı. Hansı ki, onlar daha da mükəmməlləşdilər. Ali məktəbdə mənim ixtisasımı davam etdirmək üçün gedib ali məktəbdə öz təhsillərini davam etdirirlər. Hal-hazırda o vaxt dərs dediyim şagirdlərin bir qismi rayonumuzda müəyyən vəzifələrdə çalışırlar. Müəllimlik ixtisasında da digər vəzifələrdə çalışırlar. Mən həmişə bunlarla fərqlənmişəm. Özümə bir borc bilmişəm ki, mənim də az-çox bu vətəndaşların, gənclərin yetişməsində payım olubdur. Səxavət müəllim, sözün həqiqi mənasında gənclərin, yeniyetmələrin yetişməsində, bir elm sahibi olmasında əməyiniz böyük olub. Və siz öz müəllimlərinizi, sizi yetirənləri, valideynlərinizi necə xatırlayırsınız? Xatirənizdə necə qalıb? Hansı sözləri, hansı öyüdləri ömür yolunuza işıq saçıb? Həmişə atam, Allah nəzir rəhmət eləsin, deyirdi ki, müəyyən bir peşəni seçmək istəyirsənsə, o peşəni dərindən bilməlisən. Dərindən bilmək üçün çalışmaq lazımdır, əziyyət çəkmək lazımdır. Düzdür, elm yolları çətin yollardır. Ancaq orada çətinliyə baxmadan həmişə ədəbiyyatla məşğul olmaq lazımdır. Bu ya digər ədəbiyyatlardan istifadə etmək lazımdır. Yəni, mükəmməl bir bilik əldə etmək lazımdır. Müəllimlərin həmişə bizə istiqamət verirdilər ki,
yaxşı mütəxəssis olmaq üçün çalışmaq lazımdır, oxumaq lazımdır. Gələcəkdə yaxşı mütəxəssisin hörməti hər yerdə olur. Hər yerdə. Mən həmişə özümün şagirdlərinə və yaxud da kollecdə işlədiyim zaman tələbələrə deyirdim ki, çalışmaq lazımdır ki, mükəmməl savada malik olasınız. Öz peşənizi dərinini öyrənəsiniz. Savadlı bir mütəxəssis olmaqla yanaşı, həm də ki, ictimai işlərdə fəal iştirak etmək üçün yönəlmək lazımdır. Savadlı insanın harda olmasından asılı olmaq böyük hörməti olur. Bir halda ki, sən savadlısan, ixtisas üzrə savadın yaxşıdır, hansı kollektivə getsən, o kollektivdə səni sayırlar. İstərsiniz sayırlar. Xoş gələn də, xoşu gəlməyə də. Məcbur ki, məsələn, səndən istifadə etsin, öyrənsin. Bu yolla mən həmişə elə öz ətrafımdan yoldaşlara da həmişə kömək olmuşam, istiqamət vermişəm, yol göstərmişəm. Tərzdə həyatımı başa çatdırmışam fəaliyyətimi. Səməndər müəllim, orta təhsilinizi bitirib artıq tələbə adı aldınız və paytaxta getdiniz. O vaxt yaşamınızda birdən-birə nə dəyişdiyini hiss elədiniz ki, yox, bu yaşamınız artıq o yaşam deyil, biraz fərqli yaşamdır. Nə dəyişiklik hiss elədiniz? Siz təsəvvür edin ki, kənd həyatından gedin bir nəfər, kənd balası, kəndçi balası, gedib düşürsən böyük şəhərə. Mən onu deyim sizə ki, mən ali məktəbə sənəd öyrənənə qədər Bakı şəhərini görməmişdim. Getmişdim lektoriyalarda, leksiyalar qulaq asırdım professorların. Həmişə deyirdim, görəsən bu insanlar harda yetişiblər bunlar, bu alimlər. Onlardan ilk vaxt hələ bir çəkinirdim. Bizdə bir fizik var idi, Abbas Abbaszadə. SR Elmlər Akademiyasının müxbir üzvü idi. Fizika fakültəsinin dekanı idi. O, institutda seçilmiş alimlərdən birisi idi, professorlardan birisi idi. Elə oldu ki, o professor gəlib bizə dərs deməli oldu. İlk dəfə bu sinifə girəndə kənddən getmiş bir gənc, bunu sertifikatına baxdım, gördüm ki, bu aləmdir, bu dünyadır, bu necə insandır, boylu, boxunlu. Başladı leksiya söyləməyə, məni o adam maraqlandırdı ki, belə baxa dayanmışam, yavaş-yavaş gəldi, professor məni əlim çiynə qoydu, dedi ki, heç sənin hərəkətin tərpənmir, tökün tərpənmə bana. Nə olub sənə? Nə fikirləşirsən? Mən birdən-birə ayıldım. Ayıldım, gördüm eşi. Professor yanımdadır. Dedim, professor, elə-belə baxıram sizin istinizdə, çıxışınıza. Mən çox uzaqlara apardım məni. Bu fikir görəsən, bu elmə, bu cəhətə çatmaq üçün nələr lazımdır, nə etmək lazımdır. Yavaş-yavaş uyğunlaşdıq, nə elədik. Ondan sonra da imtahan prosesindən professor dedi ki, bilet çəkirsən, birbaşa danışacaqsın. Axı o akademikdir, professordur. Bu söz məni bir qədər tutdu. Özümü sındırmadım, çəkdim bileti, dedim, danışacaqsın birbaşa. Aldım bileti, danışdım. Diqqətlə baxdı. Heç bir sual vermədən dedi ki, ver məfəliyyət kitabçasını bəri. Aldı, qiymət yazdı. Mən birinci dəfə bu professora imtahan verim, gördüm, görəsən neçə yazdı mənə də indi. Yəni, aldım məfəliyyət kitabçasını çölə çıxanda tələbə yoldaşlarım dedilər ki, bir baxaq görək, nə almısan? Açdılar, baxdılar da ki, əla almısan ki sən. Bunun professordan, Abbaszadən əla alma elə belə hər oxul işi deyil. Belə, hoca artıq mənim üçün də bu bir motivasiya oldu bu, güc oldu bu. Sonra alışdım həyat şəhər şəraitinə. Yavaş-yavaş inkişaf prosesi əmələ gəldi. Və sonra artıq müəllim olub öz rayonunuza qayıtmaq ki, xəyalları qururdunuz. Onda özünüzü necə bir müəllim kimi təsəvvür edirdiniz? Yəni, həmin o vurğunu olduğunuz müəllimlər kimi olacağınıza inanırdınızmı, oldunuzmu? Elə heyranlarınız oldu mu şagirdləriniz arasında? Mən həmişə o vaxtda çox fikirləşirdim. Və fikirləşirdim ki, ilk dəfə mən sinifə girəndə necə hərəkət edəcəyim? Hansı müəllimin hərəkətini özümdə məqbul sayacağım? Necə eləyəcəyim ki, bu şagirdlər mənimlə yaxın əlaqədə, sıx əlaqədə olsunlar, çəkinməsinlər. Siniflərdə yavaş-yavaş uyğunlaşdıq tələbə şagirdlərimizlə. Fəaliyyətimiz genişləndi. Şagirdlərimə
elmin əsaslarını öyrənmək üçün yaxından kömək göstərdim. Onları olimpiyadalara hazırladım. Olimpiyadalara getdilər, onlar müəyyən yer tutdular. Onlar indi hərəsi bir sahədə, müxtəlif sahələrdə, müxtəlif vəzifələrdə çalışırlar. Onları hər dəfə görəndə özüm də fəxr edirəm. Onlar da mənə yanaşanda həmişə böyük ehtiramla gəlirlər. Səməndər müəllim, bizim adımız, bizim pilləmiz sənin bizim üzərini çəkdiyin əziyyətin hesabına olubdur. Bu mənə hər şeydən böyük pay idi. Hər şeydən böyük hədiyyə idi. Bu mənə daha da güc verirdi ki, fəaliyyətimi daha da gücləndirim, gələcəkdə daha yaxşı nailiyyətlərə malik olum. Səməndər müəllim, heç olubmu ki, təbii ki, elmin sirlərini öyrətmisiniz şagirdlərinizə, yetirmələrinizə. Heç olubmu ki, elmin sirlərindən başqa bir böyük kimi öğüt verəsiz, bir ağsaqqal kimi, bir böyük kimi? Mən yalnız sinifdə şagirdlərə dərs deməklə kifayətlənməmişəm. Həmişə dərs prosesində tərbiyə edici söhbətlər də aparırdım. Onlara böyük nümunələr göstərirdim. İstər işlədiyim kollektivdə olan müəllim kollektivindən, istərsə də ali məktəbdə mənim gördüyüm, mənə dərs deyən müəllimlərin mənə verdiyi tövsiyələrdən istifadə edərək onları da müəyyən paya qədər ötürmək istəyirdim. Hələ şagirdlərim olur ki, yaxınlaşırlar həmişə mənə. Öz sirlərini deyirdilər, kömək istəyirlər, müəyyən çətinliklər olanda. Mən həmişə onların çətinlik çəkdiyi sahələrdə onlara yox deməmişəm. Əlavə məşğul olmuşam onların həmişə. Laboratoriyada, fizika laboratoriyasında. Onların fərdi işlərinə həmişə diqqətlə yanaşmışam. Olimpiyadalarda iştirakçıların nəticələrini həmişə qiymətləndirmişəm. Ümumi iclaslarda, pedaqoq şuralarda onların adını çəkmişəm. Bu, şagirdlərimə böyük həvəs verirdi, böyük ruh verirdi. Onlar daha da indi hər adam özü haqqında yüksək şəkildə fikir söyləməyə çalışır. Mən onları heç birisini istəmirəm deyim. Dərs deyim sinifdə 29-30 nəfər şagird olurdu. Onlarda həmişə Təhsil Nazirliyindən, o vaxt Maarif Nazirliyində yoxlamalar gəlirdi. Yoxlamalar keçiriləndə o inanın ki, o sinifdə olan şagirdlərin 90%-i yoxlamaların nəticəsində əla qiymət alırdı. O mənə böyük fərah idi. Bu mənə böyük motivasiya verirdi. Gələcəkdə öz fəaliyyətimi genişləndirmək üçün, artırmaq üçün mənə böyük stimul verirdi. Baxın, ziyalı, gözəl pedaqoq Səməndər Abbasov bəs necə atadır? Ailədə mənim iki oğlum var. Onların hər ikisi ali təhsildədir. Hər ikisi də ali məktəb fərqlimi diplom qurtarıblar. Onlardan biri Abbasov Nicat elmlər namizədidir. O bir böyük oğlum da 2 institutda bitiribdi fərqlimi diplomunu. İndi hərəsi bir sahədə fəaliyyət göstərirlər. Həmişə onlar kiçik vaxtından mənə deyirdilər ki, ata, biz gələcəkdə yaxşı bir mütəxəssis olmaq üçün nə etməliyik, niyə etməliyik, bizim yolumuz nə olmalıdır? Mən onlara istiqamət verirdim, göstəriş verirdim ki, məktəbdə aldığın təhsilinlə yanaşı, eyni zamanda özlərini işləmək ən vacib məsələlərdən birisidir. Ailədə həm özüm, həm də yoldaşım müəllim idi. Onların yetişməsində böyük əziyyətimiz, rolumuz olurdu. O əziyyətin bəhrəsini də sonradan biz həmişə də görmüşük. Onların bir maraqlı cəhət olub ki, o vaxtlar institutda tələbə hazırlayırdım. Həmişə kiçik oğlum gəlib, kiçik vaxtında dayanıb dururdu. Mənim o tələbəli şagirdlərlə məşğul olmağımla da maraqla baxırdı. Onlar gedəndən sonra mənə sual verirdi ki, ata, bəs bunlar niyə gəlirlər buraya? Niyə sən əlavə bunlarla məşğul olursan? Deyirdim ki, onlar istəyirlər ki, daha geniş məlumat əldə etsinlər. Dərslikdən kənar məlumatlar əldə etsinlər ki, gələcəkdə ali məktəbdə öz təhsillərini davam etdirə bilsinlər. Və o fikir kiçik oğlumu həmişə deyir ki, mən gələcəkdə çalışacağım ki, elm sahəsində addımlayım. Həmişə onlara Elə çox gözəl məqama toxundunuz. Övladlarınız daim niyə sualı veriblər? Əslində o niyə sualını verməyin özü də bir başqa yetenəkdir, bir başqa bacarıqdır, bir başqa tərbiyədir. Bu niyə nə isə araşdırmağa doğru bir meyllikdirmi? Siz necə dəyərləndirirsiniz? Mən həmişə həyatda
Bəzən insanların əldə etdiyi müvəffəqiyyətləri davam etdirməyəndə özümü həmişə deyirdim ki, mən həyatda bir səhvə yol verdim ki, ali məktəbə saxlamışlar məni fizika laboratoriyasında baş laborant. Oradan çıxdım, gəldim rayona. Bu həmişə məni təəssüfləndirirdi. Həmişə də bunu evladlarıma deyirdim ki, düzdür, mən səhv etməmişəm. Rayona gəlmişəm, müxtəlif məktəblərdə müəllim işləmişəm, hörmətə malik olmuşam, istər şagirdlərim arasında, istər valideynim arasında. Ancaq mən ali məktəbdə qalmış olsaydım, daha böyük rütbələrə, böyük mərtəbələrə qalxa bilərdim. Kiçik oğlum həmişə bunu yadda saxlayırmış. Ali məktəbi qurtarandan sonra dedi ki, mən istəyirəm ki, aspirantoriyaya daxil olum. Dedim oğluma ki, elə bu da böyük işdir. Bu da böyük işdir ki, ali məktəbi qurtarmışsan, aspirantoriya qəbul olmaq üçün çalışırsan. Bu mənim üçün böyük fəxrdir. Daxil oldu aspirantoriyaya, müdaxilə edə elmlər namizəd adını aldı. Evladlarının birisi xaricdə təhsil alır, birisi Bakı şəhərində orta məktəbdə təhsil alır. O böyük oğlum Abbasov Rəşad isə onun böyük oğlu bu saat Ankara'da, Hacettepe Üniversitesində təhsil alır. Kiçik oğlu mənim adımı daşıyır, Səməndər. O 9-cu sinif bitiribdir. O da yəqin gələcəkdə, yəqin haradasa öz təhsilini davam etdirmək üçün ümidvaram ki, yaxşı olacaq. Səməndər müəllim, özünüz öz-özdən tək qalmağı xoşlayırsınızmı? Bəzən, həmişə yox. Hər vaxt özünüzə nə sual verirsiniz? Bu sualım olur ki, həmişə geniş ailə olsun, geniş ailə, mən evdə rəhbərliyim, onlarla həmişə baxın, görüşün, onların həyatından ləzzət alın. Onlarla, daha doğrusu, özümdə bir motivasiya yaratdım. Həmişə onlarla təmasda oldum, onlara müəyyən istiqamətlər verim. Balalarıma istiqamət verdiyim kimi həmişədir ki, nəvələri də bu istiqamətdə öz tövsiyələrini vermişəm. Onlar da tövsiyələrini götürürlər, həmişə də o istiqamətdə işlərini davam etdiriblər. İnsan yaşamının hər dəqiqəsi, hər anı o insan üçün dəyərlidir, qiymətlidir. Bütün ömrünüz gözünüzün qabağından bir kino lenti kimi keçirsəniz, həyatınızın ən dəyərli anları, yaşananları hansılardır? Necə dəyərləndirirsiniz o anları? Həyatda o anlar mənim üçün çox olubdur. Müəyyən illərdə, müəyyən sahələrdə. Hansı ki, o vaxtı mənim evladlarım ali məktəbə daxil olanda mənim sevincim ən böyük sevinclərdən birisi olmuşdu. Həm onlarla fəxrləyirdim, həm də özümlə fəxrləyirdim ki, belə evladların yetişməsində mənim də müəyyən rolum olubdur. Həmişə mən sinifə girən vaxtı bu evladlarımın nümunə göstərirdim ki, yaxşı oxumaq lazımdır. Görürsünüz ki, mənim oğlanlarım yetdilər, oxudular, təhsillərini davam etdirdilər. Hər ikisi fərqlənmə diplomunu qurtarıblar institutu. İndi rahat işləyirlər. Buna görə də mən onların fəaliyyətinə, onların həyat şəraitindən fəxrləyirəm, ləzzət alıram. Tez-tez yoluxuram onları. Onlar da gəlirlər, yoluxurlar. Onlar indi Quba şəhərində mənimlə birlikdə olmurlar. Bakı şəhərində fəaliyyət göstərirlər, yaşayırlar. Həmişə təmaslarımız yaxındır. Gedirik, gəlirik. Baba, nəvə, nəvası həmişə yüksək səviyyədə olub. Baxın, Səməndər müəllim, çox gözəl. Ali məktəbi bitirdiniz və müəllim olmaq arzusu ilə öz rayonunuza döndünüz. İlk olaraq işinizi harda başladınız? O arzunuz ki var idi, müəllim olaraq sinifə girəsiniz. Xəyallarınızda qururdunuz o anı. O an gerçəkləşdimi o anda? Sentyabrın 16-sında rayona gəldim mən. O vaxt dərslər sentyabr 1-də başlayırdılar. Təyinatla gələndə o vaxtı Maarif şöbəsinin müdiri Nadir Baba idi, rəhmətlik. O dedi ki, dərslər hər yerdə bölüşdürülür. Gec gəlmirsən, sən harada yerləşməlisən, özün də əla qiymətləndirmişəm o institutu. Nəsə, həmişə bəxtli olmuşam mən.
Bəxtlimişəm o mənada ki, sentyabr ayının 16-sı idi, 17-si idi, Maarif şöbəsinə yeni bir ştat verdilər. Dedilər ki, bu ştatda işləmək istəyirsən, ancaq əmək haqqı azdır. Mən sentyabr ayının ortasıdır, başqa yer hara gidəcəyim. O az əmək haqqını mən Maarif şöbəsində fəaliyyətə başladım. Eyni zamanda şəhər 2 orta məktəbində saat hesabı dərs deməyə başladım. Beləliklə həyat fəaliyyətim buradan bir növrə kimi başladı. Ondan sonra daha genişləndi. Təhsil şöbəsində sonradan inspektor işlədim. Sonradan şəhər 2 orta məktəbində zavuç işlədim. Ondan sonra 83-cü ildə mən Quba indiki kollec var. İqtisadi kollec. Sosial-iqtisadi kolleci. Orada mənə dəvət etdilər direktor müavinəsi vəzifəsinə. Mən orta məktəbə yanaşmaq istəmirdim. Deyirdim ki, mən həmişə çalışmışam ki, orta məktəbdə şagirdlərin təması olum, onları yetişdireyim, onların nəticələrini görüm, onların məfəyyətinə sevinim. Neysə, bir neçə dəfə təkid elədilər ki, yox, gəl, burada sən bizə kömək edəcəksən. Getdim orada zavuç vəzifəsini fəaliyyətə başladım. Təxmin orada 37 il mən təhsil işləri direktor müavini vəzifəsində çalışmışam orada. 5000-dən artıq tələbəyə bu və ya digər ixtisaslar üzrə ad vermişik, sənəd vermişik, diplom sənəd təqdim etmişik. Onların bir qismi bu saat ali məktəbləri bitiriblər, müxtəlif sahələrdə çalışırlar. Hətta bizim yetirdiklərimiz tələbələrdən bu saat kollecin özündə müəllim kimi fəaliyyət göstərən tələbələrimiz də var. Mən onlarla fəxr edirəm. Nə gözəl. Səməndər müəllim, hər müəllimin deyilə bir özünə aid, özünə xas bir üslubu var. Öz fənnini sevdirməkdən ötürü. Səməndər müəllimin öz yetirmələrini, fizkanı sevdirməkdən ötürü, bu elm sahəsini sevdirməkdən ötürü hansı üslubu var? Deyirlər, biraz çox formullar çoxdur, çətindir. Sizin hansı üsullarınız var bundan ötürü? Mən həmişə dərsə başlayan vaxt şagirdlərə deyirdim ki, nəyi bilmirsiniz, nə çatmırsa, çəkinmədən mənə sualınızı verin. Mövzunu izahlayan vaxtı mən mövzu içərisində şagirdlərə müraciət edirdim ki, mənim cümləmi ardını necə demək olar? Bu düsturun ardını necə çevirmək olar başqa formaya? Yəni, o şagirdi dəvət edirdim yazı lövhəsinə, mənimlə paralel birlikdə o işləyirdi müəyyən qədər. O da şagirdlərdə, digər şagirdlərdə inamiyələrin üzlərinə qarşı onlar həmişə çalışırlar ki, başa düşmədikləri sahələri mənə sual versinlər. Onlar ona görə sual verirlər ki, mən onlara həmişə deyirdim ki, bəzi müəllimlər şagirdin verdiyi suallara görə biraz özün bir aparır və yaxud da ki, qəbul edilməz kimi gedir. Mən onlara deyirdim ki, siz nə qədər mənə sual verirsiniz, o mənim üçün xoşdur. Evet. Nə qədər sual verirsiniz, mən rahatlıram. Qaranlıq bir şey qalmasın. Şagirdlər elə bil mənimlə paralel olaraq mövzunun izahını iştirak edirlər. Evet. Onlar da elə bir növ yetişirdilər. Onlar ayrı-ayrı fərdi mövzular verirdi. Evet. O mövzular ətrafında onlar işləyirdilər. O mövzuların sonra müzakirəsi gedirdi. Sinif daxilində, məktəb daxilində, kollec daxilində, böyük lektoriyalarda onlar dinləyirdi. Onlar elmə marağı daha da artır, axtarıcılıq qabiliyyəti artırdı. Yalnız kitabda olan məsələlərini və misallarını kifayətləmirdilər. Digər ədəbiyyatlardan istifadə edirlər ki, onların yazdıqları mühazirələr daha geniş olsun, daha əhatəli olsun. Daha yerdə turan tələbələrə, müəllimlərə daha diqqətli, daha məzmunlu çatdırsın. Evet. Bunlar da uşaq tələbələrimdə, şagirdlərimizdə həmişə o cəhət yüksək vəziyyətdə davam edibdir. Uzun illər pedaqoq kimi çalışmısınız. Dediyim kimi, söhbətin əvvəlində vurğuladığımız kimi, gənclərin yeniyetmələrin yetişməyində, elm sahibi olmağında böyük əməyiniz var. Bugün informatika texnologiyaları çox inkişaf edib, nə bilim, süni intellekt inkişaf edir və insanlar sanki axtardıqları hər sualın cavabını bu süni intellekt vasitəsilə tapırlar. Siz bir ağsaqqal kimi, uzun illərin pedaqoqu kimi necə dəyərləndirirsiniz? Yəni, həyatın bütün sahələri ilə bağlı bu süni intellektə nə qədər etibar eləmək olar? Yoxsa toplumda, cəmiyyətdə
ağsaqqal sözünə artıq bir ehtiyac var. Süni intellekt vasitəsilə də istifadə etmək olar. Ancaq o tam yox. O artıq şagirdin, tələbənin özünün beyin fəaliyyətini zəiflədə bilir. Hazır materiala doğru yönəlir. Müəyyən məsələni özü araşdıra bilmir. Özü axtarmır. Özü müəyyən ədəbiyyatlardan istifadə etmir. Orada hazırdır, internetdən götürdüyüm, cavabını yazdım, getdi. O məsələlər bir qədər elə hamımız düşündürən məsələlərdir bu saatçı. Çoxsu da məsələn şagirdlər, tələbələr, hamısı da o sahəyə qaçırlar. Əslində bu bir növ elə beynin fəaliyyətini zəiflədən bir məsələ kimi olur. Özün araşdırmalısan, baxmalısan, axtarmalısan ki, həm beynin özü fəaliyyəti olsun orada, həm də axtarıcılıq qabiliyyətin çox olsun. Axtarıcılıq qabiliyyəti çox olan qədər gələcək sənin üçün elmi araşdırmalar üçün bu bir əsas vasitə olur. Süni intellektdən də istifadə etmək olar. Ancaq mən belə deyərdim ki, o qədər də bu saatki dövrdə fayda verən məsələlər deyil. Elə bir ki, hazır material verir ki, bu sualın cavabı budur, bildim, muhtalı getdi. Daha o sualın cavabı üçün sən özün axtarmırsan, kitab açmırsan, var alamırsan. Ki, o prosesdə özün də müəyyən məsələləri öyrənirsin, kitab axtaranda, səhifə axtaranda. Orada baxma, onun bilik səviyyəsini yüksəldilməsində axtarıcılıq qabiliyyəti əsas rol oynayır. Süni intellektdə meyl göstərmək olar, ancaq müəyyən faiz buyurur. Səlahattin müəllim, əgər sizi öyrənmək istəsək, xarakterdə necə bir insansınız? Mənim xarakterimdə küsmək halı olmur. Və yaxud da mənə deyilən özümün hərəkətində olan nəticələrə görə, bu və ya digər sahədə böyüklər mənə müəyyən istiqamət verəndə həmişə onların göstərişlərini əməlləmişəm. Həmişə də mənə deyirlər ki, sən gənc yaşlarında yaşlılarla oturub durursan. O həmişə bu sualı mənə verirlər. Ancaq mən özümə deyirdim ki, bəli, yaşlılarla oturub durmaq, onların söhbətlərini dinləmək, onlardan tövsiyə almaq, gələcək fəaliyyətimə böyük pay verir. Ona görə də mən onların mənə verdiyi payları həmişə böyük qiymətləndirmişəm. Mənim hərəkətimdə bu və ya digər cəhətdə olan müəyyən tənqidi cəhətləri həmişə qəbulləmişəm. Küskünlüyüm olmayıb heç zaman. O mənə ləzzət verir. Fəaliyyətimdə, genişləndirməyimdə bu cəhətlər mənə böyük yol açıb. Bəs Səməndər Abbasovun yaşam kitabı olsa, adı nə olardı? Yenə də bir müəllim. Yenə də müəllim. Müəllim adı əvəz edilməz bir addır. Tərbiyə edicidir. Hamısı çalışır ki, məsələn, öz evladına bərabər digər evladlara da özünün tərbiyəsini onlara yönəltsin, savadını yönəltsin. Bu mənim üçün həmişə böyük sevinç hiss olundu. Həmişə valideynlər arasında da bunlarla yaxın əlaqədə olmuşam valideynlərlə. Bunların evladlarının bu və digər sahədə müsbət və mənfi cəhətlərini həmişə təhlilləmişik, demişik. Buna görə də valideynlər həmişə məni elə əməyimi yüksək qiymətləndirdilər. Həmişə mənimlə məsləhətləşmələr çox aparırdılar. Verilişimizin sonuna yaxınlaşırıq. Sonda efirimizdən istifadə edərək bizi izləyən gənclərə, yeniyetmələrə, tələbələrinizə, sizi tanıyan insanlara nə kimi bir sözləriniz olardı və yaxud çağırışınız var bəlkə? Mənim bütün gənclərə, tələbələrə, şagirdlərə bir tövsiyəm olardı ki, təhsil illərində özlərinin yiyələndiyi ixtisasa dərindən belə dostunlar, dərindən yiyələnsinlər. Əgər o ixtisasın sahibisənsə, o ixtisası dərindən bilirsənsə, sənə hörmət getirir. Həmişə səni qəbul edir, həmişə sənə hörmətlə yanaşır, həmişə səndən nəsə öyrənməyə çalışır. O böyük bir cəhətdir. Özü də həyatda o sahədə biraz səbirli olmaq lazımdır. Düzdür, gənclərimiz bəzən səbirsizdirlər, tez addım atırlar bu və digər sahədə. Bunlar düşünmədən elə hərəkətlər edirlər ki, onlar gələcəyinə elə bil ki, bir zərbə vurmuş oldu.
Mən onlara həmişə deyərdim ki, səbirli olman lazımdır. Elə moment olur ki, səbir, düzdür, insanı biraz toxtatır, saxlayır, lakin onun gələcəkdə böyük roludur. Səbir özü acıdır, səbir etmək. Müəyyən bir hadisəni əlaqədar istəyirsən ki, o saat o hadisəyə öz münasibət bildirəsən, müsbət mənada mı, mənfi mənada mı, bilmirsən, o momentdə ona necə yanaşasan. Ancaq səbirli adamlar həmişə həyata qazanırlar. Səbir düz acıdır, lakin səbrin məhsulu, sonraki məhsul çox şirindir. Mən gənclərimizə həmişə deyərdim ki, səbirli olsunlar hərəkətlərində, ailələrində, gənclik həyatında səbirli olma hər şeyi qazanmaq kimi böyük bir şeydir. Mən hamısına can sağlığı arzu edirəm gənclərə. Onlara yaxşı istiqamət arzulayıram. Həmişə çalışıram ki, onların müsbət keyfiyyət göstəricilərini mən fəxrliyim, rastlaşım onlarla, onlara öz tövsiyələrimi yenə də verim və belə həyatımızı başa vuraq. Var olasınız Səməndər müəllim, hər zaman var olasınız. Yaxşı ki, sizi kimi ağsaqqallarımız, ziyalılarımız, pedaqoqlarımız, aydınlarımız var. Amma son olaraq mənim maraqlandıran bir sual da var. Səməndər Abbasov indiyə qədər alnından keçirdib danışa bilmədiyi bəlkə bir məqam var, bir an var. İstərdi ki, o barədə də ondan soruşulsun, o məqamları da açsın və ondan da xəbərdar olsun o tanıyan insanlar. Bu hansı olardı? Mən deyərdim ki, bu insanların gənc nəslə üzünü tutub deyərdim ki, onlar öz gələcək həyatlarını normal qurması üçün də qoy müraciət etsinlər mənəviyyat digərlərlə. Onlara öz məsləhətimizi verək ki, gələcəkdə onlar xoşbəxt ailə olsunlar. Öz övladların gələcəkdə normal fəaliyyət göstərməsini geçməsi üçün qoy bizim rolumuz olsun, böyük payımız olsun. Daha onlara can sağlığı arzu edirəm hamısına, mənfəətlər arzu edirəm. Sizə təşəkkür edirəm ki, məni dəvətdədiniz. Düzdür, ixtisasım tarixçi, ədəbiyyatçı olsaydım, nitsim daha yaxşı gedərdi. Ancaq riyaziyyat, fizika belə ki, həmişə lövhədə təbaşir olub əlimizdə, yazı olubdu, konkret şey olubdu. Biraz danışma sayəsində o müəyyən qədər. Əslində çox gözəl danışdınız. Çünki insan öz yaşamından danışanda həm ədəbiyyatçı olur, biraz tarixçi olur. Yəni o əngəl deyil də. Yəni hansı ixtisasın sahibi olursan ol, söhbət sənin öz yaşamından gelirsə, insanın öz yaşamından gelirsə, onda insan həyatı gözün qabağından keçəndə o həm tarixçi olur, həm ədəbiyyatçı olur. Var olasınız, çox sağ olun ki, dəvətimizi qəbul elədiniz, verilişimizə qonaq oldunuz. Sizə təşəkkür edirəm, minnətdarım. Çox sağ olun. Sağ olun. Belə dəyərli izləyicilər, daha bir verilişimizin sonuna gəldik. Xatırladım ki, verilişimizin qonağı Quba Ağsaqqallar Şurasının üzvü, ziyalı pedaqoq Səməndər Abbasov idi. Növbəti buraxılışlarda görüşmək ümidi ilə. Hələlik.